Hər vaxt xeyir olsun dəyərli izləyicilərimiz. Təbii ki, bugün cümə günü, cüməniz də mübarək olsun və bugün qızıl nə edəcək? Bu dünən qızıl dediyimiz kimi az qalxandan sonra sürətlə aşağı doğru istiqamətlə davam etdirdi və 77 dollar endi. Bugün nələr baş verəcək? Bugün təbii ki, yenidən təzyiq altındadır və təzyiqə məruz qalaraq aşağı doğru istiqamətə davam etdirməsi gözlənilir. Alternativ ssenaridə isə 3864-lərdən yuxarı formalaşanda 3880-lərə qədər yüksəlməsi gözlənilir. Amma satışlar isə 3843-lərdən gözlənilir. Bugün günün ikinci yarısından sonra xəbərləri mütləq izləyin. Vacib xəbərlər var və Bitcoin-ə gələk. Bitcoin sizin yadınızdadırsa, biz demişdik ki, sürətlə yuxarı doğru istiqamətə davam etdirən mükəmməl bir nəticə ilə 121 minlərə qalxdı. Təbii ki, bundan sonra az bir korreksiyalar, yəni 118-119 minə qədər, 118 400-lərə qədər gələ bilər. Amma buradan dəstək götürərək yenidən yuxarı doğru 125-də, hətta 130-lara qədər yüksəlməsi gözlənilir. Neft isə və yuxarı doğru istiqamətlə, yəni indi davam etdirir, yəni səhər saatlarında bu o qədər də yəni çox qalxmayacaq. Nə üçün? Çünki təzyiq altındadır. Yenidən yəni qalxsa 60 yəni biz qalxsa qiymət 65 40-lara qədər qalxacaq. Ondan sonra yenidən korreksiyalar gözlənilir.